Rusya prezidenti Vladimir Putin bu gün keçirilən illik mətbuat konfransında Türkiyə prezidenti Recep Tayyip Erdoğan barədə fikirlərini bölüşüb. Putin Türkiyə prezidentini sözünün üstündə duran və ölkəsinin maraqlarını sona qədər qoruyan bir şəxs kimi dəyərləndirib. "Erdoğanla hərdən fikir ayrılıqlarımız olur, ancaq o sözünün üstündə duran bir insandır. Kişi adamdır, quyruq bulamır və əgər düşünürsə ki, nə isə ölkəsinin maraqlarına xeyirnədir, bu məsələdə sona qədər gedir", - deyə Rusiya prezidenti Vladimir Putin əlavə edib.